Salam əziz müştərilər, yeni gələn mallarımız doğulan üçün koftalar yeni gəlib. Paçka ilə, seyri ilə 500 dənə, 1000 dənə, 100 dənə, 80 dənə kim istəsə göndəriş var. Ən az minimum 80 dənə, 100 dənə göndəriş. Bütün bölgələr, Azərbaycanın hər yerinə bax, paçka ilə, seyri ilə bax, görürsünüz burada göz qabağındadır. Hamısı paçkalı, seriyalı mallardır. Azərbaycanın bütün bölgəsi ilə işləyirik. 050 771 93 55 əlaqə nömrəmizdir. Əlaqə saxlayın. Bütün bölgələrə bir paçkada 12 dənə hər cür rəngi razmeri ilədir. Paçkada seriyalarlandır. İstədiyiniz bölgəyə yenə deyirəm göndərişimiz var. Toptan satış Azərbaycanın hər bölgəsinə göndəririk. Bir-bir bütün modellərdən göstər hamısını. Yenə deyirəm 050 771 93 55 əlaqə nömrəmizdir. Kişi üçün köynəklər, koftalar istəyirdiniz, bu da kişi malı. Nə qədər istəsəz göndərişimizdə var. Paçkadadır, seriyadadır. İstəsəz 500 dənə, 1000 dənə hələ mal gəlib biraz, ardı da gəlir. Yəni çoxdur, say olaraq çeşidi sayda çoxdur. Nə qədər istəsəz paçka inandı. Bütün çeşidləri bax göz qabağındadır. Bax görürsünüz, bir paçkada 12 dənə rəngləri ilə, razmerləri ilə. Paçkalı, seriyalı maldır. Toptan satışdır. Yenə deyirəm, tək-tək satış bizdə burada hal-hazırda alınmır. Ancaq onlayn satış eləyirik. Onlayn toptan satış. Tək-tək satış bazar açılanda gəlib əldə eləyə bilərsiniz. Bax, bu cür koftalardır. Hər cür razmerlərdə var. Razmerləri iləndir. Paçka-paçka. Özü də pambıq maldır. Materialına da bax, əldə vurmağa görürsünüz. Bax, buradan yaxından da parçanı görə bilərsiniz. Parça belə parçadır, yumuşaq. Pambıq parçadır. Çox da gözəl material var. Türk malıdır. Etiketinə kimi baxa bilərsiniz. Bax etiketi zadı. Hamısı paçkalı, seriyalı mal. Hər cür model var. Fil adı, nə bilim, üstündə etiketləri fərqli-fərqlidir. Bütün firmanın modelləri var. Adidası var. Bax bu cür görsünüz. Paçkada 12 dənə. Adidaslardan da var. Hər cür modeli var. Bütün rəngləri də 12 dənə. İçində bütün rəngləri olur. İçində bax görürsünüz, ağı, qarası, sonra göy rəngi, bax belə rəngbərəng içində elə bir ki 12 dənə rəngləri ilə razmeri ilə içində olur bu modeldə.